Hər vaxtınız xeyir olsun. Gəl danış, görüşünüzə gəldi. Qaynar xətlərimiz aktivdir. 076-153-48-69 canlı yayımlarda birbaşa efirlərdə bu cür hallar olur, Tağı müəllim. Xoş gəlmişsiniz hər biriniz. Danışacağımız məqamlar var, göstərəcəyimiz yenə də məqamlar var. Dünən Vasifin məsələsi var idi ki, bugün o məsələyə də bir nöqtə qoyurlar inşallah. Nələr baş verir, bir daha deyirik, anonslardan təqdim elədiyimiz anonsları izləyən Space-in daimi tamaşaçıları var. Bəllidir, Vasif həyat yoldaşından həm də övladlarını deyəsən tələb eləyir. Həm də övladlarını tələb eləyir, bəli. Nə üçün bu iddiaları səsləndirir? Üstə gəl, çox qəribə bir nüans var. Bildiniz də nə üçün övladları tələb eləyir? Yəqin ki, artıq bilirsiniz, çox ağartmıyor o məsələni. Amma bir məqam da var ki, qızın bacısı da bu dəqiqə Vasifin tərəfindədir. Arvadının yəni bacısı, baldızı bu dəqiqə Vasifin tərəfindədir. Dünən də bunun şahidi olduq. Rəsmi Aydın qızı, jurnalist həmkarımız, salam deyirik, xoş gəlmişsiniz. Tağı Hüseynov, salam deyirik, xoş gəlmişsiniz. Və Tağı müəllim, əslində, dünənki çıxışla bağlı, Ayşənlə bağlı həm qınanıldı, həm də ki, tərəfində olanlar oldu. Çünki dünən çox Tağı müəllim buradaydı. Sərt tənqid olundu Ayşənin əri Nazir. Amma yenə də bizim bugün danışacağımız məqamlar var. Zahar Quliyev, siz də salam deyirik, xoş gəlmişsiniz. Və Könül Qasımova, siz də salam deyirik, xoş gəlmişsiniz. Və mən bir daha fürsətdən istifadə edib Könül xanıma təşəkkür edirəm ki, istər Ayşəngil olsun, istər digərləri, hər birinə o sığınacağı ki, bizə açırsınız, yəni təmənnasız olaraq, minnətdaram, Allahın da olsun, vallahi, billahi, bəzən deyirlər ki, şikayətçi də yəqin ödəniş eləyir, tam təmənnasız bu sığınacaq bizim ixtiyarımızdadır, belə deyirəm, yəni ərk eləyib, deyirəm ki, təşəkkür edirəm, minnətdaram ki, rahatlıqla, baxın, yenə də deyirəm, bölgələrdən gələnlər olur, yerim yoxdur qalmağa və s. Könül xanım sağ olsun, bizim üçün o şəraiti yaradır. Minnətdaram, çox sağ olun, deyirik. Bax, belə, Tağı müəllim, Ayşən artıq bilirsiniz də, Ağcabədidədir, şəkillər var, təqdim olunacaq gedişatda. Vasifin məsələsinə isə qayıdaq, digər mövzularımız da var, anonslardan təqdim olunan hər bir mövzu bir-bir müzakirə olunacaq. Vasif, mikrofonu götür, niyə övladlarını istəyirsən? Bax, bu sualı verim. Niyə anası ilə qalmasın, anasının yanında olmasın? O səbəbə görə ki, bir gün bu özü işləyirdi. Bu özü işləyirdi, süpürgəsi işləyirdi parkda. Mən də işləyirdim, kampozda işləyirdim. Təmizli işlərinə məşğul uydunuz. Zibirxan maşına da zibirlidir qalamağa, o günlə də yəni düşmüşəm. Özümü salmışam, öz ailəmdən ötəri. Bir gün bu nəsə, bu... Elə bir günə ki, bundan mən hiss elədim də nəsə ki, bu mənə qarşı məsələn deyidir də. Əvvəlki münasibət yoxdur. Bir gün sabah-sabah tezdən idi, işə gedərkən evdə özüm şey çıxartdım ki, davadalaş elədim özüm yüngül bari. Özünüz bilərəkdən? Özüm bilərəkdən davadalaş elədim. Bunu da birinci dəfə deyişdirəm. Bilərəkdən dava salıb evə. Necə oldu? Davanı nə adına saldın? Bu oğlan planlı hərəkət edib. Planlı hərəkət edib. Yazıqlar da neynəsində, ailələrin gününə baxır. Nə üstündə dava saldın? Həyəcanlısan, su verək sənə. Yox, həyəcanlı yox, prosin nevrozan biraz, əsəb yox. Necə davanı saldın evə? Nə üstündə? Dedin çay qoyub bura, belə yumruq vurdun yoxsa? Xeyr. Dedin o yumruğum olsaydı indi bu gün. Dedim ki, bəs... Də niyə belə hərəkət edirsən? Deyir, nə hərəkəti? Deyirəm ki, sən mənə qarşı niyə belə hərəkət edirsən? Onun üstündə dedi, bir dəqiqə zəng edirəm, anam dəyəsən. Soyuq münasibət göstərirsən. Neçə ildə evlisiniz? Mən 7 ildir. 2 övladdır? Bəli, heç evli olduğumu bilməmişəm bu vaxta kimi. Nə? Evli olduğumu heç bilməmişəm. Sən evli olduğunu bilməmişəm? Bəli. Demək istəyir ki, evli yaşamamışam da. Bəli, bəli. Elə bildim, aparıb qıraqda evlənir, xəbəri olmayıb. Oşun, davadalaş düşdü. Tek su yemiş, bazı qardaş kimi yaşayırlar evin içində. Bu uşağı götürdü, getdi parka, parkı süpürür. Uşağı var, tabi. Parkda işləyir, süpürgəsi. Bir qızım var, bir oğlum. Süpürgəsi işləyir parkda. Uşağı götürdü, getdi parka. Getdi parka, mənə dağılıma gəldi, mən evdə şübhələnmişdim. Bu, sizə mənə baxdım, yoxdur, yorğan pasteli. Axı, zamuk atılanda əl ora o qədər girib çıxanda, axı, istəyirsəməz, çevirir axı, kirlənmə fason olur. Onun arasını açdım. Birdən ağlıma gəlir, elə burada olar. Arasını açdım, bu mənimlə nə edir? Əlimi saldım, burada telefon çıxdı. Adaptor qarşıq. Telefon? Yatağın içindən telefon çıxdı. Telefonu götürdüm. Amma telefonu yox idi da. Xeyr. Heç vaxt olmayıb. Heç vaxt. Qardaş, yataq deyəndə, yəni döşəyində. Xeyr. İşləməyəndə təzə. Mitil deyirlər, el arasında. Yüklər. Bəli, oradan. Bizdə mitil deyirlər, sizdə nə deyirlər? Elə deyirlər. Yük deyirlər. Yük.
Bitirilini sərin belə də deyirlər arada. Oğuşum, getdim dedim ki, bu telefon səndə hardandı da kim veribsə? Heç olmazsa deyir telefon işlədirəm də bilmirsən. Dedim evdə mən ondan bundan eşidirəm bunu. Niyə də səndən eşidməyim? Yo, bilirdin işlətdiyini. Mənə çatdırmışdılar. Demişdilər. Onda susmuşdun? Bəli. Susmuşdum ki, bunun davamını öyrənim də görüm. Onların xətrinə susub da nə istəyirsən? Görüm bu nə reaksiya verəcək. Onların xətrinə susmuşdun? Bəli. Neçə dəfələrlə də getmişəm, kiraya çıxdım. Mən də çıxdım, getdim. Gəldim Mamgilə, dedim işləyərəm. Gəldim, işlədim. Onda da dil boğaza qoymadı. Getdim ki, uşaqlarımı görəm. Anası bir də özü zəng elədi, çaxdı. Acıq eləyib gedirdi də tez-tez. Tez-tez acıq eləyib gedəndə. Bəli, bəli. Aha. Özünə həmişə bəraət qazandırır. Neçə dəfələrdə şöbədə onun işi var. Ağsurayının şöbəsində. Niyə? Neçə dəfələrlə tutub aparıblar içəri. Neçə dəfələrlə də mən aparıb orada içəridə yasızdırıb. Arvadınızı? Bəli. Neyini dalaşır, vurub yıxan adamdır? Dalaşır, yoxsa neyini? Dalaşmır. Elə bildin ki, sizə mənə bağışlayın. Bir dövlət içindən bir qapıçı var. Ağ qardaş, bir dəqiqə. Onsuz da səslər bağlanır. Danışmayın o barədə. Bu arvadı niyə polis bölməsinə çağırırlar tez-tez? Tez-tez əxlaqsızdır ona görə. Ona görə polisə mi çağırırlar? Qardaş, elə şey yoxdur. O ancaq, eşidirsən, pulla, o bildiniz də, münasibət quranlara 100 manat cərimədir. Bəlkə onu deməkdir, qardaş. Bilirsiniz necədir? Bilirsiniz söhbət necədir? Söhbət ona görədir ki, bu şöbədən bir nəfər bunun oturub durduqdur da, yəni nə iş olsa... Yaxşı, danışma. Nə iş olsa mənə əlaqə edir. Davam eləyək. Yaxşı, sən bundan, bu adamdan əlaqəni yavaş-yavaş kəsirdin ki, xoşun gəlmirdi münasibətlərindən. Bəli. Deyirdi, telefonu da ki, əvvəldən bilirdin ki, bunun telefonu var, amma hələ üstünə getmirdin. Mən özüm bilmirdim, mənə çatdırdılar. Dedilər, bəli. Telefonu neysən, bu adam özü deyir ki, əvvəllər bu işlərlə məşğul olub, mən də ki, bilmişəm də. Burada gündə polisə apardılar ki, sən filan kəssən. Yox, hey, inanmıyorum. Mən özümdə neçə dəfələrlə aparıb yatızdırıb o içərdə. Niyə? Aparıb yatızdırıb da. Nə üstündə yatızdırıb? Səsini bir balaca yüksədən çıxardanda ki, sən haradaydın, haradan gəlirsən. Niyə belə edirsən, anasını çağırtırıb 102 verirlər. Dəqiqə başı 102. Yəqin döymüsən də, sən döyməmişəm. Bir kəlmə sözlə. Mən yetim qorxumdan etməni səsimi çıxardırdım ki, içində. Ən çox nə qədər saxlayıblar polis bölməsində sənə? Bir gün. Bir gün. Bir gün. Hətta döyə bilərdim. Yəqin ki, mübahisə düşüb olardı. Bəs onda niyə süpürgəçi işləyir? Niyə işləyir süpürgəçi? Mikrofona. Mikrofona danış. Özün istirafıq eləməkdən ötəri. Qorumaq üçün. Yaxşı, belə başa düşdü. Yaxşı, telefonu da götürdün. Rəsmi nikah var idi. Bəli, var. Nə zaman dağıldı bu ailə? Dağılmayıb. Hətta məndən elə bil... Rəsmi nikahdadır bu dəqiqə. Bəli, bəli. Bu dəqiqə rəsmi nikahdadır. Bəli. Yaxşı, mənən nə zaman dağıldı? Mənəviyyət cahətdən. Evlənən gündən ardısı... Evlənən gündən bu kişi evli yaşamayıb. Bir ildə ayrı yaşasın. İlə yaxında ayrı yox. Yaxşı, ayrı yaşadın, çıxdı, getdi anasının evinə yoxsa? Yox, anası da kiraya qalır rayonda. Öz evləri yoxdur? Yox, evləri yoxdur. Kətdə evlər vardı, satdılar, gəldilər. Özü də kiraya qalır. Bəli, bəli. Anası ilə qalmır. Anası ilə qalır, bəli. İndi bir yerdədirlər də. Bəli, bəli. Bəs onu, baldızın sənin yanında nə gəzir? Baldızım qardaşımın yoldaşıdır. Qardaşınızın yoldaşıdır. Səhv məlumat veriblər mənə. Deyirlər, bəs arvadının bacısı yanındadır. Qardaşımın yoldaşıdır. Soruşur. Həm baldızı, həm də qardaşının yoldaşıdır. Yox, bir dəqiqə. İki qardaş, iki bacını alıblar. Qız qıza iki bacını, iki qardaş ailə qurub. Yox, birini o alıb, birini mən. Hə, də iki bacı, iki qardaş. O da məcburdur da, məcburdur, onun da ailəsi dağılmamaqdan ötürü bu tərəfdədir. Hə, indi sizinlə bir yerdə qalır onun bacısı. Nə deyir bacı bu məsələyə? Bura gəlmək istəyib, eşitdim. Bacı deyir ki, düz yoldasan sən uşaqları o əxlaqsızdan ala bilərsin. Al, qoyma uşaqları onda qalsın. Sənin neçənci evliliyin olub? Mənim birinci. Onun bəs? Onda ikinci. O bilirdin də ikinci ailəsindən. Qardaşımın yoldaşı? Yox, arvadın neçənci? Birinci, də onu soruşuram. Birinci evliliyi olub və bu cür hadisə baş verib. Bay, bay, bay. Yaxşı, indi nə deyir bacısının haqqında? Bacısının haqqında... Sənin yoldaşının adı nə oldu? Həsən Ələkbərova Səmayə. Səmayə, aha, Səmayə. Səmayə haqqında bacısı nə deyir? Deyir, yəni düz deyirsən də, sən haqlısın, hə? Düz deyirsən. Həm də sözlə mənə başlayın, getdim ev olara, evə. Ezə evdə yox idi. Ezə evdə olsaydı, imkan verməzdi mənə. Uşağım çıxdı ayaqların çölə, qaynatam da orada, həmən qız da orada, baldızım da orada. Qayıtdı, dedi, ata bilirsən nə olub? Dedim, nə olub? Verin məlumatla. Dedi ki, bəs ata, deyidi, bəs əmi, mama, belə bir nəsə də, əmi, mama bağlıb belə bir nəsə. Əmi kimdir, hansı əmi? Ona əlaqə quran insan. Hə, ona əmi deyir, yəni yad kişidir. Bəli, bəli. Yaxşı, indi ailən dağıldı da, indi bu səbəbdən, o səbəbdən. İndi səncə uşaqlar səni istəyirmi? Bəli, istəyirlər.
uşaqlar oğlandı, kızdı? Biri oğlan, biri kız. İstəyir. Neçə yaşları var? Kızın 7 yaşı, oğlanın da 6 yaşı. Rəsmi boşanma da olmuyor. Rəsmi boşanma da yoxdur. Yoxdur. Uşaqlara sən təklif elədin ki, götürüb gətirəsən, səninlə gəlsinlər. Heç yaxın atmadılar məni. Qoymadılar heç bir. Saskovi ilə yola saldılar məni həyətdən. Neçə vaxtı görmürsən uşaqları? İlə yaxındır başdı. Bir ildən çox bəli, görmürsən. Niyə boşanmaya verməmişsiniz bəs? Bəli. Niyə boşanmaya verməmişsiniz? Bilirəm ki, mən bilirəm də onlar nəyidir. Aliment tutulacaqsınız lazım. Alimentdən sivayı. Verərəm söz uşaqlarıma verərəm, amma elənsinə bir uşaqlarımın gələcəyi var mənim. Yaxşı, bəxt, belə danışaq. Da, uşaqlar tutaq ki, ananın yanındadır. İndi biz üzümüzü tuturuq aliment vermək istəməyənlərə. Sən tutaq ki, hər uşağa görə ayda 150 manat, tutaq ki, pul göndərsən 300 manat. Yəni, sən belə deməyindən belə çıxır ki, qadın pomadası ilə, pudrası ilə məşğul olacaq o pula, gebi özünə kukuruz alacaq, amma uşaqlar az qalacaq, yoxsə necə? Onsuz da bu uşaqlar nəsə yeməlidir, haradansa almalıdır. Ha sən ödədiyin puldan, ha atasının verdiyi puldan. Axır bu var axı, qardaş. Serav növ uşaqları atır ananın sünüsünə çıxır gedir. Anası da etiraf edir ki... Anadır, anasıdır da, baxır, nənədir baxmalıdır da uşağına. Nənəsi də deyir ki, qızı məcəb eləyir. Qızımın əlinin içindən gəlir. Yəqin orada nəsə burada bir başqa bir problem var, biz bilmirik. Mən problemi deyim də, Aykın xanım, burada əvvəlcə biz görünən dağdan baxaq da nə bələdçi lazımdır. Görünən dağ budur. Deyir ki, mən 7 ildə evliyəm, mən evliyi yaşamıram. Bu bir. Yəni sözün keçirdə bilməyib də qadına, elə döyür. Deyə bilməm sən ki, ay qadın, sən arvatsan, sən ikimiz də ər döyürük, ikimiz də kişi döyürük. Elə döyür, elə deyim sən də. Sonra uşaqlarından bir ildə ayrıdır, amma görə bilməyib. Yəni, görmək istəmir, görə bilmir. Sanki, belə deyək də, bu acizliyin maksimum səviyyəsidir də. İndi, bir azıq oğlu tutaq ki, verdik bu kişinin tərbiyəsinə. Tutaq ki, məhkəmə, belə deyək də, bunun xahişini nəzərə aldı, verdi buna ki, apar oğula bax ki, oğul nə örgənəcək? Bu kişidən nə örgənəcək? Yəni, qarşınızda necə... Tağım əlim, bəs qız o anadan nə örgənəcək əgər elədirsə? Yox, yox, mən bu günləri ananın uşağı istəyib istəməməyinə söhbət getmir. Bu gün bu adam ürəyinə nə bağlayıb, çıxıb gəlib bu gün efirə, deyir ki, mən istəyirəm uşağı, mən saxlayayım. Mən saxlayayım. Və biz də deyirik ki, elə hamımız deyirik ki, əşi yox, ana əxlaqsız filan-filan. Qardaş, bir dənə söz deyim sizə, məndə bizim icraatda belə bir iş var idi. Bir qadın xəyanət edir üzərinə, 12 dənə fərqli-fərqli adamlarla özü öz evinə gətirir. Təsəvvür edirsiniz. İndi bizim həmin kişi barədə bir təsəvvürümüz yaranmalıdır ya yox. Qadını başa düşdük. Nə bilim, dəli deyək, axmaq deyək, əxlaqsız deyək, manyak deyək. Bəs kişi onda nədir? Kişinin adı nədir onda? Hansı yaxşı kişinin evinə qadın 12 dənə fərqli-fərqli adam gətirir? Deməli, bu kişinin kişiliyində bir qüsur var da. Deməli, bunun kişilik elə üzüşdürəm, elə cinsiyyətdə, şəxsiyyət fəsqəsində onunla deyil ki, bəs bu əməllər var, hərəkətlər var. İndi bu oğul yazıq, televizora baxacaq, görəcək ki, orada, misal üçün də bu Ərtoğurlaza da baxıb, bir az istəyəcək olan oxşasın, bu yana baxacaq, papası deyəcək ki, gəl bura bir yerdə paltar yuyaq, gəl bura bir dən maman qışqırar, keç bu tərəfə. Qardaş, elə döyür, bana açıq deyirəm. Mən başa düşürəm, hamı eyni ola bilməz, başa düşürəm. Amma heç olmasa deyin də, çıxın, bir həkimə gedin, gedin bir psixologa gedin, deyin ki, mən dəyişmək istəyirəm, mənim nitqim yoxdur, adam var ki, doğrudan iki dənə sözü calayıb danışa bilmir. Ged örgən də bunu. Və yaxud da ki, mən biraz qorxu hissi içimdə çoxdur da, adam var qaranlıqdan qorxur, bilirsiniz də, adam var döyülməkdən qorxur, adam var arıdan qorxur, adam var milçəkdən qorxur. Fobiyadır da bunlar. Bunları da gedib, axı, psixolog müalicə eləyir axı. İndi sən də, qardaş, ged, sən bu kişinin fobiyası kimlərdir? Deyim, öz arvadıdır. Öz də deyir ki, qardaş, qorxuram da, burada nə var ki? Yəni, belə çıxır ki, evdə kişi rolunu o aparıb. Mən belə düşünürəm. Və sən də bu günləri qardaş deyəmək ki, əslində qalsın mənə görə, əgər dediyi kimi isə o qadın əxlaqsızdırsa, uşaqların gözün qabağında o oyundan çıxırsa, o uşağı nə o saxlamalıdır, nə də bu saxlamalıdır. Belə ataya verərsiniz. Mən şəxsən vermərəm. Mən onu uşaq evinə verərəm. Razı olarsan dövlətə verirsin uşaq. Fərz edək ki, belə bir qərar oldu. Xeyr. Mən ona razı deyirəm. Adam var ki, deyərdə hər verilsin. Sən uşağı bir ildə baxmırsan. Nə bilirsən, yeyirlər, yeyir, içmirlər. Nə bilirsən ki, onların yeməyində kəm kəsir varmı? Xəstələndilər, yoxsa yox. Bax, uşağından xəbərin yoxdur. Nədən qorxdun? Sabaları, üzüşdürəm. Sabaları, sabaları. O, Dədə Qorqudda gözəl misal var. Axırda deyəsən, o isə əvvəl dedi ki, əgər bir yurdu qoruya bilmədinsə, onun əkib becərməyə dəyməz, əkib becərmədinsə qorumağa dəyməz. İndi qardaş, sən əgər o uşağı
qoruya bilmirsənsə, niyə alırsan onda? Sən o həyat yoldaşlığı qoruya bilmirsənsə, o zinakar kişilərdən. Qardaş, o birilər də kişidir də, arvadın səni arvadla xəyanət eləmir, qardaş, kişi nə xəyanət eləmir? Məlim, hələ heç biz bilmirik, axı, qarşı tərəfdəki qadın. Mən istəyərdim, biz onun dediyinə uyğun danışırıq, hələ deyir ki, görünən dağ budur, gəl görünən dağı analiz eləyək. Əvvəl Tahirənin bacısı Zəkiyə oldu, Səmayə. Səmayə qoşulsun xəttə zəhmət olmasa, Səmayədən bir soruşaq əvvəl. Bacısı haqqında, həqiqətən görmüş deyilmiyim. Ay, Amil bəy, hamı hazırdır. O əxlaqsızdır, lazımdır ona uşaq verilmə. Axır baxlar belə olur. Bunu kim əxlaqsızlıq eləyir? Bir dəqiqə gör, sən onun qapısını döyəndə atasının evində əxlaqsız idi o. Sən gedib üzüşdəm, əxlaqsız qadın almışsan. Yox, atası onu deməli qoruyub saxlaya bilmişdi də. Bəs sən niyə qoruyub saxlaya bilmədin onu? Günah, bax, yenirəm, biz burada sənə deyəndə həmişə üzümüzü bütün kişilərə tuturuq. Yəni, qardaş, atanın evində namusla böyüyən qızı gətirib evinizdə sonra xəyanətkar eləyirsiniz, zinakar eləyirsiniz, nə bilim, əxlaqsız eləyirsiniz. Sonra deyirsiniz ki, arvad pis çıxdı. Sən bunun atasının evindən gül kimi bir gül dərib çıxıb gəlmişdin. Özün o şəraiti qaradırsan. Ya da ki, hələ qoşulmur heç kimi, gedişatda qoşulmur. Amin, o şəraiti kişilər özləri yaradırlar. Yox, ya da ki, baxın, deyir ki, əvvəldən belə idi, belə bir söz dedi, əvvəldən də bilirdim. Onlarda ailədə arvat deyir sözü, kişi demir. Onda niyə getdin, üzüşdəm ayaqlarını, yıxıldın ki, mən qızı verin mənə? Bunu hikayəliyini evdə göstərsəydin, bugün burada oturmalısın. Yox, niyə gedib onda sən qızı yalvara-yalvara aldın onlardan, niyə? Zorla qız gəldi evvə. Zorla almışsan, deyir. Gedib istəmirsən də, gedib istəmirsən də. Onda xayiş edirəm, sona qədər döz. Özün bildin ki, evdə kral arvad idi, bizdə də kral bu olacaq. Özün bilirdin ki, ipi salacaq, bura sürüyəcək, hara istəyir. Qardaş da nə istəyən? Tahirə baldızındır. Tahirə xəttə olacaq, qısa aramız var. Çox qısa ara, xəttə qoşulmaq istəyir. Instagramdan gələn mesajlar da var, salamlar da var, çatdırırıq. Amir Xəlil səhifəsi də aktivdir. Lənkərandan, Astaradan ən çox mesajlar var. Daha sonra Quba Qusardan yazmışdılar, Mingəçevir Güranboydan. Vaxtım çatsa mütləq səsləndirəcəm gedişatda. Qaldı Vasifin məsələsi ilə bağlı. Mən xarş edirəm ki, Tahirə xanım qoşulsun. Çünki bu dəqiqə hər kəsi maraqlandıran Tahirə xanım həqiqəti deyər. Tanımırıq, eləmirik. Çünki xanım Vasifin baldızıdır. Yəni, səncə nə? Hər şeyin yaxşısını Allah bilər. Bir evdə qalırsınız da bu dəqiqə. Əndə ona heç bir qarış əmməz. Allah bilir. Bir evdə qalırsınız da? Bəli, bəli. Qardaşın da sizlə qalır? Bəli. Öz evinizdir? Yox, kirayə qalırıq. Siz də kirayədə? Bəli. Onun neçə övladları var? İki. Bir qızı var, bir o. Bacısına nəsə dedin mi bu hərəkətlərinə bağlı konkret? Xeyr, deyir. Üz-üzə söhbətləri oldu? Sağ ol, deyir. Əgər düzgünlüyünə danışırsan... Bu məsələ baş verəndə doğma bacısıdır da, oturub bir söhbət elədi onunla. Qardaşımla? Bacısı ilə yoxsa? Bacısı, bacı, bacı nədir adı? Tahirə söhbət elədi arvadından. Xeyr, xeyr. Eləmədi. Nə əcəb? Eləmədi. Var, xəttədir. Alo. Alo. Bəli, eşidirəm. Tahirə xanım, salam, hər vaxtınız xeyr olsun. Hər vaxtınız xeyir. Tahirə xanım, Vasif gəlib televiziyamıza və sizin adınızı çəkdi, deyir, sağ olsun baldızım, mənim yanımdadır, mən balalarımı istəyirəm, baldızım da təsdiqləyər ki, o cür anada, yəni sizin bacınızda uşaq qalmalı deyil. Nə deyərdiniz bu barədə? Valla, mən yəni, elə nə sözüm düzü var, o deyirəm də, yəni. Əslində, inanmadıq deyənə sizi qoşduq, yəni yoxsa qoşmazdıq. Həqiqətən də bacınızda problemlər varmı? Bəli, bəli, bəli. Heç söhbət elədiniz mi, ay Tahirə, bacınızla ki, ay Səmayə, niyə belə eləyirsən, nədir? Eləmişəm, valla, yəni mən sözümə qulaqdan dördü o. İndi uşaqlara baxa biləcəkmi sizcə o? Valla, o mənlə qızına baxdığını görmüşəm, nə bir şey eləmişəm. Doğulan günündən mağam baxıb o uşağa. Ananız baxır. Nəvə gedəsinə taraz baxa bildik. Bəs ananız demir, indi Səmayə, niyə belə eləyirsən, gəl ailənin yanına dağıtmı? Yox, yox, heç mağamcının sözünə qulaq asır ki o. Heç kimə qulaq asmır? Yox, yox, heç. Bu düz söhbətdimi sizin doğma bacınızda, yəni Səmayə polislərə də düşüb tez-tez? Hə, hə, düzdür.
Nə ilə bağlı düşür? Valla, nə bilim, hər şeylə bağlı. Kim ilə savaşmağı, tutulmağı, mənim hər şeylə bağlı. Yox, xahiş edirəm, sadalayın da. Tutaq ki, dalaşmağına dalaşandır. Sonra nə var? Mənim nə... Sizə bağlı, nə... Pozğunluqdır, mənim nədir, hər bir şey var da o. Hə, pozğunluq üstündə də polisə düşüb? Bəli, bəli. Yəni, bildiniz də o, inzibati qətalarda belə bir maddə var. Deməli, 100 manat cərimədir orada. 580 aydın, necə aydındır, olur? Aydındır. Yaxşı, ananızla necədir münasibəti Səmayənin? Valla, evdələrlə yəni dolanandır da o. Heç kimlə dolanmır. Onda ayrı yaşır, yoxsa ananızla qalır? Yox, elə orada qalır. Hər dəfə də qırğın dava düşürür. Xan, bir söz soruşum. O qız vaxtından da elə idi? Bəli, bəli. Yəni, lap elə ərə getməmişdən qabaq. Elə həmiş elə olur. Yəni, bu cür də, elə dalaşqan, nə biləm, onunla bununla nasibət quran. Bəli, bəli. Vay, vay, bunu bacı deyir də, təsdiqləyir, sağ olsun, yəni olanı deyir. Valla, onda belə başa düşdüm ki, Vasifin yanındasınız da siz. Bəs Vasif də dedi ki, qaynanam əlin yumruğun vurur, belə eləyir. Deyir, hə, Vasif dedi ki, bayaqlarım, hətta anasını da döyür. Valla, mam ona söz deyəndə düz deyir. Əlinə nə keçir, adama tullayır. Can, əlbəki. Aydın da təşəkkür, təşəkkür, təşəkkür. Valla, sözün bitdiyi andı, sözün bitdiyi andı. Yəni, bundan o tərəfə nə danışasın? Vasif qurbandı eləcə, oturub burada. Heyf qadır, kişi yaraşdırmaram qurban olmağa, anda sən qurbansan. Çox təşəkkür, davam edəcəyik Vasif sənin məsələlindən. Şövkət bəy, gəl, nəyləşin zəhmət olmasa. Çalışın, rahat əyləşin. Ağdaşdan gəlib Şövkət bəy var qarşımda və məlumatları təqdim edəcəyik. Qardaşıyla ev, mülk söhbətləri var. Yenə iki günlük dünyada, yenə də bizlər rahat yaşaya bilmirik. Çox təəssüf ki, qoyun sənədləri yanınıza, qoyun mikrofonu götürün Şövkət bəy, zəhmət olmasa. Qardaşları və əmisi evini əlindən alır. İddiaları var Rəsmiyyə xanım və daha doğrusu qardaşıyla torpaq məsələsi var. Ötən gün gəlmişdi, biz geri qaytarmadıq, çünki bizdə torpaq məsələləri bir balaca hələ ki saxlamışıq. Amma burada bir mübahisəli məsələ də var. Buyurun, Şövkət bəy, necədir qardaşınızla münasibətiniz? Ölməyəm, mən sizi də salamlayıram, burada hər kəs oturanlarda salamlayıram. Məsələ budur ki, atam ölkündən keçən qardaşım, böyük qardaşımızın evi var. Atam ölkündə də mən ailəm, uşağım yaşayıbdı, atam rəhmətə gedincə. Balaca qardaşımız da o vaxtı evdən söz-söhbət oldu, ayrıldı, gəldi, Bakıda yaşayıb, Vasma bazarında işləyir, alverçidir. Atam anam rəhmində gedən olsa, gəldi bütün ev eşiyi, hər yeri bağladı, kufulladı. Nə zamandan? 2008-dən. 2018 yoxsa? 8-dən, 2008-dən. Bəli, ev eşiyi, hər yeri bağladı, bizi də həyətə qoymadı. Qardaşım da orada həyətin bir hissəsində evi var. Böyük bir 120 kvadratlıq evi var. Onu da buradan keçib getməyə icazə vermədi. Çünki 35 ildə o evin yolu oradan, başqa yerdən yol yoxdur. Dedi ki, bu həyətə girərsiniz, sizi şəhər yərəm, 5000 manatı polisə verir, sizi saldırarım içəri. Biz məcbur... Bir sözlə, o cür dedi, aha. Bəli, elə deyibdi. Biz də məcbur qaldıq. Məhkəməyə müraciət elədi qardaşım, böyük qardaşım. Məhkəmə gəldi, baxış keçirdilər. Qardaşıma odam, qardaşım xeyrinə yol verdi. Yol verdilər, bəli, gəldə baxış keçirilər, şəkilinizdən çəkdilər, apardılar. Bu təzdən sakit durmadı, verdi bizi apeliyasiya məhkəməsini. Apeliyasiya məhkəməsi heç mən getmişdim, etibarnamən var deyib. Heç mən danışdırmadı, bunu danışdırdı. Dedi ki, 53-54 yaşınız var, gedib ağlı başlı dolanamırsınız. Məhkəmənin qararı da dəyişmirəm mən. Necə var, elə qalacaqdır. Apeliyasiya məhkəməsi bizi belə yola saldı, heç mən danışdırmadı. Qayıdıb gəlindən sonra yenə bu dayanmır. Bu ildə bir təbə, iki təbə gedir, üç gün, beş gün məhkəmən qabanda yatır bu adam. Məhkəmə, ağdaşın deyərim ki, bütün vəkillər özünün deməyinə görə dilməyə işləyir. Yəni biz ərzə yazdırmağa, nə bilim, sözümüzü deməkdə bir adam tapırıq. İllərdir bu davam edir. Beş ildir. Beş ildir. Arada sözümüz düşdü. Onda 2018-də baş verib. Biraz dava dalaş elədik. 2018 yoxsa 2008?
2018'de anam rəhmətə gedəndən sonra bu qoymayıb bizi. Onu deyirəm də 2018'də. Siz bayağı 2008'də dediniz. 2008'də anam rəhmətə gedəndən sonra qapıları bağlayıb, bu bizi qoymayıb. Biz də getməmişik. O neçə illər getməmişsiniz? Bəli, getməmişik. İndi bu qardaşım, böyük qardaşım, bu da 120 kvadrat mülkü var, özündə 62-63 yaş var. Qoymur bu həyətə girib çıxmağa. Ki siz bu həyətə girərsiniz, siz şəhər... İndi son məhkəmədə qərar yenə də qüvvədə qaldı. Bəli, qərar gəldi, baxış keçdi. İndi nə deyir, buraxmır da yenə içəri. İndi də biz apellyasiya məhkəməsində... Bəs o qardaşınız niyə gəlməyib, həmin qardaş? Böyük qardaşım. Xəbirə xəstədə etibarnaməsi var məndə. Siz məşğul olursunuz, siz harada qalırsınız? İndi mən qardaşım gildə qalıram. Hə, siz həmin evdə də siz qalırsınız da? Buradakı, o ata evidir də deyək də, o rayondakı. Yəni, evə də buraxmır bu dəqiqə. Qonşuluqda mənim özümün evim var, ayrı canım. İndi qardaşınız necə girir evə, necə daxil olur? Kətdəki evə. Girə bilmir ki. İllərdir girə bilmirsiniz. Girəndə də külliyə deyir ki, şəhəriyir də bizi. Allah Allah. Deyir ki, sizi şəhəriyib, saldıracağım səhəri, 5000 manata polisə verəcəm, sizi tutacağım belə. İndi girib çıxırıq, girib çıxmağına. Məhkəmədən sonra biz girib çıxırıq. Ancaq ki, indi Ali Məhkəmədən məktub gəldi, elektron nəsə qeydiyyatdan keçməsindən biz ora verib. Vəkil tutub bizi təzdən Ali Məhkəməyə verib. Nə dəyişə bilər? Qərarı ləğv etmək üçün. Mehman bəy qoşulsun. Qısa, çünki bu mövzu, buyurun Rəsmiyyə xanım, buyurun, çox vaxt aparmasın. Sual vermək istəyirəm, müəllimə. Sizin 2008-ci ilə qədər də, yəni bu məsələ başlamamışdı, yəni ananız rəhmətə getməmişdən öncə, qardaşınızla münasibətiniz necə idi? Bu 4-5 ilə kim biz, yəni çox can bir qəlb bir qardaş olmuş. Mən onu öz ballarını da çox istəyirəm, balaca qardaşım olduğu üçün. Çox istəyirəm. Bəs siz axı dediniz 2008-dən yollarınızı bağlayıb. Bən ətər çox istəyirəmsiz onu. Girməmişəm, getməmişəm. Narazılıq eləyib deyib, girib çıxmamışam. Bəlkə də bunlar getməyib neçə vaxtdır. Yox, yox, yox. Bax, dedi ki, 2008-dən artıq qapıları bağladı ki, bura girmək olmaz. Evin qapıları... Özə deyir, məbləği də həmişə deyib ki, 5000 verib sizə tuturacaq. O 5000 nədirsə, həmişə bandrol formasında onda qalır olur. Bunu 4-5 ildə deyib, bu günlərdə, bu 4-5 ildə deyib. Çünki söhüşdə də elədi, biz dalaşdıq. Bax, gözəl insan, bayaqları reklam arasında sizə dedim, inşallah Ali Məhkəmə də elə bil ki, sizə xeyir bizə, yəni qərar çıxardar, çünki siz haqlı tərəfsiz. Və onun o, ay sizi tutturacam deməyinə də, elə üzümü tuturan, bax, yanımızda oturan Vasif qardaşımıza, eləcə də digərlərinə, həmişə deyirlər ki, mən deyirəm, uşağı necə görmürsən, deyir, qorxuram, mənə şərə salar. Əzizim, bu kişi sözü filmində deyir, nə olsun, dedim, indi səni öldürəcəm, durub səni öldürəsi, deyirəm ki, İndi qardan hamısını, indi hamı ağzına gələn bu çəksiz bir sözdür də, indi dəbdədir. Biz qala durduqsa... Deyir də danışır özü üçün. Niyə qorxursan? Tağım əlim, biz qorxuruq. Biz dalaşdıq da, biz polisə də verdi bizi. 2 il mən cərimə də keçirdim, bu sentyabrda qutarıb mənim cərimə. 110 manat pensiya aram. Neynəmişdiniz şuna? Əliliyimə görə. Nalayıq söhüş söhüdü mənə də qardaşıma da. Bəli. Mən də elə yekə maşınım var. Prado önə keçəndə saxlatdım ki, nə məsələdir, Vurdu məni, mən çəkdim elə orada şapatladım. Yaxşı eləmsən. Haqlıydım. Məhkəmədə bunu, məhkəmədə dedi ki, tutturmaq istəyirəm onu. Axıra qədər dinlədilər. Gördülər ki, dedi ki, qardaşın da ərk eləyib vurubdu. Dedi ki, yox, tutulmalı filan peşman. Mən 15% cərmək ki... Yəni, siz ondan böyüksünüz də? 2 yaş. Bax, böyük qardaşa, əgər bir qardaş təpi atırsa, onun o ayağı da bax elə vəziyyətdə, elə şapatlayıb, yaxşı edib, öz demişəm. Burada nə var ki? Nətər olmalı? Həbs elətdirib, pul cərməsi də vurdurmayıb. Həbs elətdirmək istəyib. İstəyibdən azından. Elə tutulmasa da belə, elə o sözün özü belə dəyişəkdir bir qardaş üçün. O həyətdə 2008-dəki mən anamı ya da mən uşaqlarım yaşayıbdır. Bu anamla küsürlə olub. Mən 2008-də 2007 atam rəhmədə gedən mən gətirib barışdırmışam bunu. Qardaş elə hamı ilə küsürlə olub. Uzun müddət küsürlə olubdur. Hamınızdan demək olar ki, bu münasibətləri... Atamla, anamla geliş-gəliş olubdur, biraz uzun söz səhbət. Atayla, anayla küsülü olan qardaşdan, övladdan, qardaş olan nə gözləmir? O əvvəldən elə idi. Biraz ailə problemi, ailəsiz adı dağılmışdı, biraz problemlər var idi. Yox, yox, evlən, bu dəqiqə evlidir o. Üçüncü dəfə, bəli. Yəni, özür istəyirəm, bəzən görürsünüz ki, Amil bəy, evlənirlər, yeni həyat yoldaşı yeni qaydalar qoyur ərçin. Yox, mələk kimi bir qadındır, mələk kimi bir qadındır. Onda ikinci bəlkə onu qızışdırıb, ola bilərmi? Biraz qızışdıran var, amma o tərəfdə öldə bacılarımızdır. Bacılar? İki qardaşın arasında həmişə mütləq bir qadın girməlidir, dəxil yoxdur. Neçə uşaqsız? 8 uşaq olmuşuq, 3 qardaş, 5 bacı olmuşuq.
Evin balacasıdır. O balacasıdır. Həmişə rayon yerində evin balacaya qalır da, ev ona qalsın, görə istəyir ki, ona... demədi ki, qalmasın. Amma bu həyətdən keçid yol. İndi atamın adından oradan axtı bağlayıblar, vərəsəli kimi bir şey yazıblar. Deyir ki, mənim də bura yerini bu satmaq istəyir, deyəsən. Biz də, mən də ona cəza vermədim ki, ola bilməz. Ha. Mən bir də bu məhkəmə daxilinci, məhkəmə daxilinci, məhkəmə bizim bunun sənədlərini qaytarıb verib özünə. Bizim yanımıza dedi ki, bunlar burada mülkiyyətçidir, biz. 7 adamın 5-i bunlarındır, bir də ata-anandır. Sən bunlardan nə istəyirsən? Ha, belə olub qalıb. İndi biz Ali Məhkəməyə verim, mən onunla bağlı gəlmişəm ki, mən bilənmədim bu elektron qeydiyyatdan keçmək. Yəni, narahatlığı da var, üstə gəlmən qalxım, məhkəmənin qərarı da var ki, yəni verin mən sənədləri təqdim edim, elə vəkil bəy. Yəni, bu qərar, baxın ikinizdə. Əsas nədir problem? Ondan da aydın, davam eləyəcək. Rahab əyləşin sağa doğru, bir balaca qoruyaq bizdə qaydaları. Yox, sağa doğru əyləşin də, sağa doğru. Və digər məsələyə də keçid alacaq hələ burada. Bir məsələ də var ki, gedişatda mütləq təqdim eləyəcək. Mütləq gedişatda məlumat verirlər, mütləq təqdim eləyəcək. Mikrofonu verək Vasif bəyə hələlik. Vasif bəyin qaynanası qoşulsun. Qoşulsun yaxşı, qoşulmaz deyib. Vasif qaynanam deyir. Əslində qaynana indi bizə məlumat verirlər ki, öyrəniblər, istəyib bu ailə dağılmasın. Meyilliliyi olub, nə qədər də desən, yəni istəməyib qızının da ailəsi dağılsın. Nə üçün soruşdum birinci evliliyi? Çünki bəzən dedilər ki, ikinci evliliyidir xanımın, amma siz deyirsiniz, yox. Birinci. Birinci evliliyidir. Qoşulsun qaynana, sənədlərə də baxırlar. Vasif, necə olub qaynananla konkret münasibətin? Konkret münasibətim elə bilinə ki, o qaynana heç mənə saya salmayan, saya salmayıb da o insan. Aha. Yəni, heç vaxt ancaq qızına bəraət qazandırıb. Ancaq qızına haqq qazandırıb. Ancaq o insan qızına haqq qazandırıb. Qızına haqq qazandırıb? Deyir, nə eləyir, əcəb eləyir. Yəni, deyir, nə eləyir, əcəb eləyir. Onda bəs bu bacısını, Tahirəni eşitmir, bəyəm digər qızını eşitmir. Tahirə gedib demir, ana bu belədir. Deyir. Anası deyir, əcəb eləyir. Nə işləyir anası? Anası... Təndirdə çörək yapır, təndirə çörək yapır. Təndirdə çörək yapır. Qaynatan var? Bəli, var. O da zibillikdə işləyir. O da tullantılarla təmizləyir. Bəli. Siz onu bir yerdə işləmişsiniz də qaynatanla. Raya xanım, hər vaxtınız xeyr olsun. Vaxtınız xeyr. Raya xanım, Vasifi tanıyırsınızmı küləkəninizi? Tanıyıram. Bu gəlib televiziyalara çıxır, ona görə əvvəl sizdən bir fikir öyrənək dedik və əslində eşitliklərimiz dəhşətə gətirir, bu barədə danışmırıq. Necə bir küləkən olub? Valla, necə pisliyi, çox pis. Çünki arvadın yoldaşı söyəndə qızın da qatır bunu söyürdü da, yəni içirdi, nə bilmə, sındırırdı, paltarı yandırırdı. İçən olub bu? Çox, çox, içib özündə də dövdü. Ay, Raya xanım, bəs digər qızınız var da Tahirə, tanıyırsınız yəqin ki. Öz qızım da, nətər tanımıram. Ay, sağ, bəs Tahirə deyir ki, bu ailənin dağılmasında səbəbkar elə bacım Səmayədir. Tahirə, mənim qızım o söz demə, çünki mənim qızım da, həmən o Tahirə qızım da vaxtı ilə oradan çıxmışdır. Vallahi, billahi, indi dedi ki, mənim bacım düzgün yolda deyil və o ailəni dağıtdı, nə deyirsə Vasif düz deyir. Qardaş, mən qızların anasıyam, mən bilirəm nə deyirəm, çünki mənim başım çəm, mənim özmə də, mən gedəsməndə işləyirəm, mənim özmə də o mənim kürəkənin pozluğun adını vermişdir. Qardaş, ay xanım, bax, burada dörd, belə deyək də, tanımış simallar var. Tağım əllim, dedi, demədi bacı o sözü, mənə inanmır xanım. Ay xanım, bayaq sizdən qabaq qızınız danışdı, öbürsə qız, dedi ki, bir sual verdi konkret ki, bəs polisə nəyin üstündə düşdü, dedi. Çünki mənim qızım o sözü heç deyəm, salam əllim. Salam, kimdir danışdı? Mən uşaqlarımın anası Vasifin yoldaşıyam. Bir saniyə, Səmayədir mi xəttə? Bəli. Səmayədə siz də qoşacaqdır, bir səbirli olun. Qoğasında mən uşaq anasıyam, sözümü deyirəm. O insanın mənim qollarımda pısaq izləri var. Aha. Qolumda pısaq izi var. Mənim içib nəşələnib, qoğulma, sigaretdən bağma vulları mənim qolumdadır. Niyə elirdi onu, niyə? Nəşə çəkirdi, sigaretin arasında nəsə tökirdi, ona çəkirdi. Aha. Bəs siz polislərə niyə düşmüşsünüz ki, xanım? Polislərə niyə düşmüşsünüz? Mənim qızımı çövbədən o izə. Qızımı döyüb. Yox, əsəməyə xanım. Arvadın da bu. Alıb qatırıb şöbəyə. Qolun dişləyib qızımın iç vəziyyəti. Az yaşı var, qızımın 5 yaşı var. Atası dişləyib qolun?
Qolum pişdirib, qolumu qızımın vəziyyətinə vəziyyətə qoyur. Ha, indi sevdim. Oğlan içim mənə zəng eləyib ki. Acaman sevdim. Sizdən dönə-dönə üzr istəyirəm, o ifadənə görə. Mənim 28-29 yaşım var, az yaşlıyam özümdə. Mənə zəng eləyib ki. Amma bu adam sizi günahkar bilir. Bax, elə şeylər danışdı, bacınız qoşulub, bacınız da sizi günahkar bilir, deyir bacım. Xeyr, məllim, xeyr, mən uşaq anasıyam, mən sibirgə sibirəm, kamuxozda sibirgə sibirəm. Gəlib örgənə bilərsiniz, kamuxozda sibirgəsiz işləyirəm mən. Ay Səmayə, Tahirə deyir, Səmayə, Tahirə deyir ki, mənim bacım düzgün yolda deyildi. Bu səbəbə görə də polislərə düşürdü, anama da əl qaldırdı. Xeyr, gəlin şöbədən örgənin. Sizdən xahiş edirəm. Gəlin şöbədən öyrənin ki, mən ora niyə getmişəm? Nə üstündə düşmüşsünüz, yaxşı? Mən şöbəyə düşmüşəm. Mənim evdə ailəm təzə xala demliyi almışdım. Təzə xala demliyi satıb, aparıb yezdirib kamxoz işçilərinə. Misin alüminiumu satıb. Mənim qızımı döyüb, qızımı döyüb şöbədən o yüzden polislər qızımı gətirib ora. Hər gün axşamlar içib evə gəlin, məni evdə döyürdü. Deyirdi ki, mənə işdən qazandığım pulu mənə verməsin. Gedib şöbədə deyəcək ki, mənim yoldaşım pozulumdur. Axır getdi dedi. Yalan Allah sənə nəhlət edir. Ay Səmayə, axır getdi dedi bu Vasif şöbədə elə bir ifadə verdi. Ya, o saxladılar 2 gün orada. 2 gün orada saxladılar ki, qızı valideyn bu yönə salmaz. Dədə, uşaqların bu yola salmaz. Deyirdi ki, müəllim, sizdən bax, mən qızınız olaraq, qızınızı da mənim yerimə qoy. Mənə zəng eləyir. Deyir ki, qızı da belə-belə eləyir, sən də belə. Ata öz qızına o sözü deyər. Səmayə, səni də polislə saxlamışdılar. Xeyr, xeyr, məni şöbədə saxlamayıblar. Bəs deyirsən, saxlamışdılar? Gedib şöbəyə neçə dəfə? Yox, şöbəyə mən də gedirəm, eyni də haqsızlar məndir. Şöbəyə kim hansı səbəbdən gedirlər? Mənim üstümə bıçaq qaldırır. Mənim üstümə bıçaq qaldırır ki, səni öldürəcəm. Amma bu dəqiqə bu adam balalarını istirmə deyir mənim, hətta bu demir ha, bacınız da deyir ki, o düzgün yolda deyir. Mənim uşaqlarımı əlimdən ala bilməz, deməli. Deyən söz verəm, mənim qızım oranın gəlinidir, əlbəttə ki, onların tərəfini saxlayacaq. Olur, sual verəyim. O oranın çörəyini yeri, o gəlin, bunların qardaşının arvadıdır o. Ona görə orada da qalır, məcbur da oranın sözünü desin. Onların tərəfini saxlamalıdır, çünki mənim bu... Onda da onun ailəsi dağılır, saxlamasa o da gərək çıxsın evdən. Abi, bir sual verəcəyəm. Ay, sağ ol, bana sizin də başa düşürsünüz, ha? Mən də anayam, o qızım zərəl yoxdur, day nə qayrım, bu qızım bəzi vaxt elə öldü. O da nə bilim mən nə təzir. O da sən öz əlünə. Allaha and olsun, o qızım altın, mənim al qızım 5 ildir oradadır. 5 ilin hər ilin mənim evimdə olub. Bax, 3 ilindən qalaq Bakıya aparıb qaynanası. Abi, sual verməyəsəm. Xanım, Səmayə xanım, eşitirsiniz məni? Bəli xanım, eşitirəm. Salam eləyikim. Salam xanım. Səmayə xanım, sizin bacınız Tahirə ilə münasibətiniz necədir? Mənim bacımla münasibətimə söz ola bilməz. Yaxşıdır. Mənim bacım ora gediblər, örgədiblər. Bacım getdi, ora 3 gündür. Abi, mən bir şey deyəcəm. 3 gündür yoxsa neçə ildə ərdədir orada? Xanım, xanım, sizə bir sual verə bilərəm. Buyurun. Mənim az yaşlı, oğlumun 6 yaşı var, qızımın 7 yaşına keçir. Mənim gəlib görsünüz ki, mən əyağıma bir dənə maskını alıb gelmirəm ki, 100 manat ev pulu verirəm. O 100 manatlıq evdən çıxdım ki, anamın yanında qalam, adıma söz gəlməsin. Gəldim, bir qız uşağım var, bir oğlan uşağım var. Uşağımı indi baxçadan evə gətirmişəm, qızımı hazırlıqdan gətirmişəm ki, mən qoyun olmuşam, bir gəz birirəm, uşaqlarım oxusun. Mənim ayım mənə zəng eləyir ki, dəqiqə başı deməyin də, ayıb sözü tez-tez işlətməyin. Ona ayıb deyirin ki, qurban olun. Yox, elə bil ki, bir dəqiqə, elə bil ki, xoş deyir sizə o sözü tez-tez işlətmək. Xəttə gözləyin, bir dəqiqə xəttə gözləyin, bir neçə dəqiqə xəttə gözləyin. ...076-53-48-69. Səmayə xəttədimi, Səmayə? Bəli. Bax, bir mühüm məsələ var, bunu deməliyik mütləq. Siz Vasifdən gizlin, gizli formada telefon işlətmişsinizmi? Xeyr. Deyir axı, sübut elədim, göstərdim ona ki, bax, bu telefon kimindir, dedi ki, mən gizli işlədim. Xeyr, bu telefon olub da həmişə. Xeyr, mənim gizlir, onun yanımda olanı gizli telefon olmayıb.
Ümumiyyətlə olub mu telefonunuz? Telefonum indi var mənim. Əvvəl olmur. 5 ildir, 4 ildir o mən atıb gedəndən mənim telefonum var. 4 ildir atıb, bəs deyir 1 ildir. 4 ildir, 4 ildir o mən atıb gedib. 1 ildir. 4 ildir mənim. Məhkəməyə verəndən 1 ildir. Ay Vasif, götür. Neçə ildir arvadın yoxdur yanında? 1 ildir. 1 il yoxdur. Yox. İl yoxdur. Mənim yanımdan getdiyi 4 ildir. Amma mən məhkəməyə verdiyim 1 ildir. Neçə ildir arvadın Vasif yanından gedib? 1 ildir. Yanımdan bundan qabaq bir yerdə idi. 1 ildir, 1 ildir. O Vasif 1 il bundan qabaq bir yerdə idi. Bəli, bəli. Abay, hansı Zeyn anaq? Bu necə olan şeydir? Bir yer olmuşuq, bir il bundan qabaq bir yerdə olmuşuq. Mən anam gilə getdim işləməyə. Yəqin evdə qoyub çıxmışam da, təkcə qoyub çıxmışam. Xeyr, məni qoyub evdə çıxıb gedib. Hə də onda 4 ildir də ayrısan. 4 ildir, məndən ayaqıb gedib burada anamın evində. Niyə 4 ildir? Vasif, bir dəqiqə deyəmin. Mən səmiyə verdiyim 1 ildir. Bildim. Düz deyirsən. Bu niyə 4 il deyir? Səmaya niyə 4 il deyir? Sən bilirsən niyə. Yəni 1 il bundan qabaq bir yerdə idiniz. 1 il bundan qabaq belə bir yerdə idiniz. Bir evdə qalırdınız. Bəs evdən dedin çıxdım, getdim anam gilə. Ha çıxmısan da? Tapandan sonra çıxdım mən evdən. Haçan tapmısan? Yox, telefon 1 il bundan qabaq tapmısan. 1 il bundan qabaq. Bir ildən qabaq ev yanında yatırdı. O mənim yanıma getdi. 4 ildir. Mən boşanmaya verdiyim 1 ildir. Aliment alırsan yoxsa elə boşanma? Xeyr, almıram. Niyə? Vermir. Yazılır aliment. Alimentim yazılır. 9 aydır, 10 aydır verilir. Alimentim verilmir. 1600 manat adımda pul var, verilmir. Yaxşı, sən deyirsən, nəyə xəsarətlər var bədənimdə? İndi qalır mı qolunda? Əlimdə kası gizli durur. Qolunda qalır mı? Qolumdadır. Amma çox istərdik sizi burada görək, çünki biz onda belə... Mən gələ bilmirəm, mən sizi göstərirəm, mənə işimdən ne cavabı vermirlər. Gəl, gəl, özün də gəl bura. Yaxşı, işdən icazə alsaq gələrsiniz bura. Xeyr, mən ora gələ bilməyəcəm. Mən ondan uşaqlarımın haqqını tələb eləyirəm. Gəlib burada qolumdan izahatı götürə baxara bilərsiniz. Yox, gəlin ki, bir baxaq görə həqiqətən bu, belə deyə, işkəncələr var mı? Telefonunuzda WhatsApp nömrəsi varsa, WhatsApp-ını alsa bilərəm. Buyurun, Tağım əlim. Çünki bəzən gəlir qarşı tərəflər, amma gəlmədi Səmayə xanım. Bu dəqiqə WhatsApp-la atsa, xəsarətinə görə biz razıyıq, yəni inanarıq. Yox, mən istərdim ki, gəlsin, çünki Vasifin bəzi iddiaları var, biz indi kəsdik, vermirik, səs alanıq. Hə, bildim, bildim, hə. Amma məncə bu cür iddiaları olan qadın birbaşa bura gəlməlidir, Səmayə, incimə sözümlə. Yəni, Səmayə xanım bilməli üçün... Mən verilişə çıxmaq istəmirəm, Mən biraz utanırım, mənim 6 yaşlı yaşım var, mənim çox yaşlı yoxdur, 26-27 yaşım var. Yaxşı, o da sözləri işlətməyin. Aydın da işlətməyin o sözləri. Aydın da təşəkkür edirik, Səmayə ilə xətti kəsin. Yəni, bu ailə kəsin xətti, bu ailə ilə, nə bilim də, sözün bitdiyi andı. Tahirənin danışığı ayrı tondaydı, yəni ayrı cür danışırdı, yəni o danışıq Səmayədə ayrı cürdü və ümumiyyətən bu cürdə evdə danışmışsansa, sən elə düz deyirsən, sən qorxurmuşsan. Amma Tahirə qısa konkret cavablar verirdi. Uzun uzadə iş, ancaq elə hə, yox, belə danışırdı. Orada da problem var. Səmayəyə misal çəkimirəm, ümumi deyirəm. Doğrudan da bu psixologiyanı artıq hiss eləmək olur, mən yenə də deyirəm, ümumi deyirəm. Bəzi adamlar var ki, o qədər, məsələn, vəkil qapısında qalır, hüquqşünas qapısında qalır və yaxud da polisdə qalır. Qısa və konkret cavablar verməklər var. Artıq vərdiş halı alıb da, başa düşdünüz, yəni rəsmi adamlarla danışmağa vərdiş halı almış bir tiplərdir. Məsələn, adam var qoşulanda fikirləşər, filan şey, nə bilim, gələrəm, o qədər bura qarşı tərəfdən gəlib üzləşənlər olub ki. Amil, bir də bir şey yadımızdan çıxartmayaq ki, onlar bacıdan da əlavə həm də qayınarvadlar da. Yəni, o xanım Səmayə, Tahirə, evinin ailəsinin dağılmağını istəməz. Ona görə də qaynının tərəfindədir. Amma hər nə qədər də olsa olsun, Tahirə mən düşünürəm yalan dedi. Səmayə bir məqam dedi, sonra da daha soruşa bilmədim. Üç gündür deyir Tahirə qayıdıb evə. Tahirə üç günə qədər haradaydı? Qardaşım rayondan gəldi bura. Mağam dedi ki, gəl, abala, orada qalmışsan, vələm yesin. O da zibil, elə bir buzon qabı, alüminium zat yığıb satıb. Və zibilxananın özündə. Qardaşım. Mağam görüb onu, deyib, bala, nə halda düşsün başın, anon ölsün sən. Gəlcindən qardaşlarınla 5-6 qardaşınız, gəlin, bəs işləyin. Bir yerdə işləyin, kömək olun bir-birinizə, dəstək olun. Bu nədir, deyir, belə yaşayış olar, xəstələt tutularsan, azarat tutularsan. Qardaşım birinci gəldi, sonra qardaşım dedi ki, bəs uşaqlarsız darıxıram da, dedədən ötürü darıxıram, uşaqlardan ötürü. Uşaqlar kənddə qalmışdı. Bəli, bəli. Qardaşın ara gəldi, rayon mərkəzinə? Yox, bizim bura şəhərə. Bakıya. Bəli, bəli.
Bakıda. Siz düşünürsünüz ki Tahirə yani o qədər də belə qəddar olar ki ailəsinə görə bacısına şər atsın? Biz keçən veriliş gördük bacısının qatilinə ailə quran. Hər şeyi gözləyirik. İndi o üstüsünə idi nə bilim. Tahirənin səmimiyyətinə inandınız birinci bacının qoşulması. Mən ümumiyyətlə onun bütün sözlərinə ardısa 50%-ni inandım. Amma Vasifdir də adı. Vasifin sözlərinin ardısa 80%-ni. 20% ola bilsin bəzi şeylər. Səmayənin demirəm ha. Səmayənin bacısı ki qoşuldu reklamdan əvvəl. Hə, yəni onu risk edib deyə bilərmi bir bacı ailəsini qorumaqdan ötürü ki mənim bacım həqiqətən də yaxşı yolda deyil. Valla indi bir şey var. Əgər əri onun üçün əzizdirsə, daha əzizdirsə təbii ki riskə dəyər. Yəni həyat yoldaşı onun üçün əzizdirsə riskə dəyər. Bir də söz deyim sizə bu qədər indi oturub burada bu şər ola bilməz. Bu dəqiqə zəng gəlib aləmi dağıdarlar ki, qardaş sən nə danışırsan? Səmayənin ətəyində biz namaz qılırıq. Sən nətər onun barədə o sözü deyirsən? Mən belə düşünürəm ki, onun danışdıqlarının 80% doğrudur. Niyə? Niyə? Çünki onun artıq fizyonomiyasından, artıq bədən dilindən hər şey öz sözünü deyir. Bəli, bu o boşluğu buraxan kişidir. Yəni bu onu buraxan kişidir. Özü də oturan kimi etiraf edir ki, qorxuram arvaddan. Nə eləsə də demişəm eybi yox. Polisə düşüb, filan şeylər üstə demişəm, eybi yox. Telefonu tapdım, dedim, ayıb deyil sənə üçün. Bu vaxta kimi mənə çox deyirlər, mən heç sənə üzə vurmurdum, indi tapmışam. Yəni, bildiniz nətər? Sən elə bir ərin arvadından nə gözləyirsən ki? Amma bir şey var, ha? Samaya xanım elə bilər ki, biz onu bir dəqiq üstünə qoşub, belə deyək də, iddialar səsləndirir. Yox, əstəğfurullah. Amma Samaya xanıma üzümüzü tutub, əslində qalsa sözü başqalarına deyirik ki, bax, bu cür kişilər özləri öz arvadlarını o yola sürüklüyürlər. Belə deyək də, Amil bəy, uşağımız var evdə. Uşağımızı bıraxaq bütün sərbəst, hər şeydə sərbəstliyi olsun da, düzdür. Gec tez peşman olacaq ki, niyə bu qədər sərbəstliyi verdik də, biraz da nəzarət lazım idi. Həyat yoldaşı da elədi, heç kim inciməsin. Çöl, bilirsiniz necədir, çöl qurtlarla, canavarlarla, şirlərlə doludur. Qadın nədir ki? Qadın şir döyür, canavar döyür. Qadın bir ceyrandır, cüyürdür. Bir incə məxluqdur. Çıxıb çölə, bu yandan bir şir çıxacaq, bu yandan bir canavar. Ona görə də onu qoruyan bir dənə şir lazımdır. Bu kişi də o şir döyür. Qutardı getdi də burada nə var ki? Aydın da, bu məsələyə davam edəcək. Mehman bəylə də əlaqə qurmağa çalışırlar. Bir sujetimiz var, növbəti zəng olacaq Vasifdən bağlı. Bir sujetimiz var, Aysel qaynı tərəfindən evdən çıxarılır. Biz əvvəl sujetə baxaq, gələk, sonra açıqlamaları alacaq. Verilişə gəlmişdik, müsahibəsini almışıq. Gəlin, baxaq. Zeynalı Vasil Elçin qızı Şəmşir ayına gəlmişəm. Mən 2012-ci ildə ailə həyatı qurmuşam. Ondan da iki evladım var. 18 sot torpağın içində Gəncə şəhərində, Avtozavod qəsəbəsində olanda iki otaqlı evə gəlin getmişəm. 11 otağı hazır olub, bir otağı da ramonsuz olubdur. Onun da bir otağını atamgil köməkli tikmişik, bir otağında da həmin cehizim qalıb. O ramont elədiyimiz otağın pəncərəsində çat olduğuna görə yenidən ustaların da, qonşularım olub ustalarım. Ustaların da atamgilində, qaynatamgilində qərarı elə oldu ki, 18 otun torpağın içində yenidən 5 otaqlı 2 mərtəbə üstündə ev tikilsin. Həmən evində özüm məktəbdə işləmişəm, kartı heç özüm götürməmişəm, qaynatamda olub. Böyük bilib ona vermişik ki, onda olsun, ustalarımızın pulunu ondan versin. Özüm gedib heyvan saxlamışam Samuqda evimə görə. Qızıllarımı satmışam, qızıllarımın da subutu da var, yəni toy kasetimdə var. Mən bugünkü gündə də qaynım deyir ki, o evdə sənin haqqın yoxdur, haqq mənimdir, evimi də bildiyimə görə də mən o qorxumdan o evə gedə bilmirəm. Bildiyimə görə satıbdır. Mən deyəndə ki, mənim evimi yasasın, deyir, sənin orada evin yoxdur. Yəni, haqqım bilmirəm də, imkanım yoxdur deyəndə mən məhkəmə müraciət edə bilmirəm, vəkil tuta bilmirəm. Amil mənimlə xahiş edirəm ki, bu işə baxsın. Həm də ki, belə deyim, ki uşaqdır, ki uşağı da məhkəmə 150 manat alimiyyət kəsib. 150 manat alimiyyətdən də 138 manat, 140 manat alimiyyət, 12 manatın tutulur, 138 manat alimiyyət alıram. Məktəblidir. Bugün üçün gəlib baxa bilərsin, mən o uşaqları nə əziyyətdən saxlayıram. Amma məktəbə göndərəm ki, təhsilindən qalmasın. Bunu heç bugün üçün atası belə maraqlanmır. 4 ildə ayrılmışam, 4 ildə bir dəfə atı olan insan bir dəfə demir ki, mənim uşağım görə nə yiyir, nə üçün, bir dəfə heç maraqlanmayıb. Yenə özüm əziyyət çəkmişəm, işləmişəm, özü də hərbidə işləyib evə kredit götürmüşük. Həmən o evində zaborunu da, darvazasını da özümüz eləmişik. Yəni, əzab əziyyət çəkmişəm ki, evim tikilsin. Ustalar dedi ki, o evdə çat olduğuna görə ora tikilə bilməz də, atam gəlin qərarı oldu. Həmən o evə...
Bəli, indi qaynım da o evi satıbdır deyilənə görə. Mən deyəndə evim deyir, yox, sənin orada haqqın yoxdur, hüququn yoxdur, ged o bir otaqda yaşa. Orada da yaşamaq imkan vermir. Polisdə belə ərizəmiz var. Mən dəfələrlə döyüb imkan verim ki, mən o evdə qalam. Cihizim də o evdədir. Mən cihizimə belə gedib baş çəkə bilmirəm. (0) 76 53 48 69 012 510 33 99 Aysel'e de inşallah ki hüquqi yardımlar olunacak. Zar müəllim, yardımlar olunacak ve biz karşı taraf kimi de mövqeyi yayınlamağa çalışacağız. Instagram'dan da mesajlar gelebilirsiniz. Biz demişik bir neçə gündür deyirik. Bir haftadan sonra tabii ki bu studiyada mən onları təqdim edərəm. Kimin ki ehtiyacı olmadığı geyimler var, kimin ki ehtiyacı olmadığı kitaplar var, test dəftərləri var. Bak bölgelerde, Könül Hanım təzə başlamışıq bu kampaniyanda biz. Bölgelerde bu dəftərlərə, bu kitablara ehtiyacı olan dostlarımız var. Dağ yerlərində geyimlərə ehtiyacı olanlar var. Təbii ki, hər kəs geyim almağa qadirdir. Sadəcə bəzən elə geyimlər olur ki, biz onlara atırıq, israfçılıqdır. Amma o geyimləri biz rahat formada hansısa cüqar kəndlərimizə, dağlarımıza, indi kimsə haradasa işləyir, kənd yeridir, bağda, baxçada, soyuq havadır, ona lazım olur o cür geyimlər. Biz bu geyimləri demişik Space televiziyasına gətirsinlər, biz də buradan göndərək bax, həmin cüqar bölgələrimizə. Çox yaxşı olar, həqiqətən. Çox ehtiyaclı insanlar var. Biz illərdir belə işlərlə məşğuluq, biz də qoşularıq bu kampaniyaya. Bəli, bəli, inşallah. Xeyli kitab məndə. Necə? Bir xeyli kitab məndə. Doğrudan. Gətirin, kitaba da ehtiyacı olanlar var, doğrudan da. Bizdə də testlər, kitablar var, mən gətirəcəm. Gətirin, gətirin, test kitablarını da gətirin, göndərək. Çünki artıq mənə yazırlar ki, bizim ehtiyacımız var, bizim kəndinə ehtiyacı var. O kəndlərə göndərəcək həqiqətən də və tamaşaçılarımız da yaza bilər. Hətta Yasamaldan da bir səhv eləmirəmsə, bir 40-dan çox test kitabları var ki, deyir, qarandaşla istəyəm ki, pozuq verərik. Verin, ehtiyacı olanlar da zəng eləsinlər, kəndlərin adını desinlər, ad soyadlarını desinlər, biz buradan o kəndə göndərək. O kənddə özləri də paylasınlar. Keçən il mən İkiz bacıya test kitabları çatdırdım. Lənkərandan idi. Bax, sonra insta girdilər, mənə hədiyə göndərmişdilər. Lənkərandan ləvəngi, belə şeylər göndərmişdilər. Çox sevinçli bir şeydir. Onu hər bir insan ki, belə bir şey görür, testlə insta girirsə, sabah biz fəxr eləməliyik ki, belə bir kömək eləmək. Kitab, dəftər, test, ola bilər kimsə deyər ki, mən elə iki qutu qələm alıram, dəftər alıram, verin. Bunlar da olar. Qısa aradan sonra davam eləyəcəyik biz. Qısa aramız var, Samirənin də məsələsində Aysəlin, Tağı müəllim və Zahir müəllim aydınlıq gətirərdi. Çox qısa aramız var. Məmalı ölüm hadisələri, sir dolu məqamlar, illərin həsrəti, dinməyən göz yaşları, çarəsiz qalanlar və çıxış yolu axtaranlar. Biz sizinlə birgə bu yola çıxdıq. Təmənna güdmədən, şərtsiz olaraq yanınızdayıq. Mübarizəmiz gündəlik deyil, daimidir. Space-in efirində həftə içi hər gün saat 12:00-dan etibarən Amil Xəlil araşdırması ilə gəl danışda xidmətinizdədir. Qaynar xət 070-653-48-69. Bəli, qaynar xətlərimiz aktivdir. Hələ ki, müzakirələr də gedir. Yeri gəlmişkən dünən, dünənki məsələ ilə bağlı, tağım mənim efirdəyik, dünənki məsələ ilə bağlı, yəni Diləfruz xanımın, daha doğrusu birinci günü, beşinci günü Diləfruz xanımın məsələsi birinci günü burada şirkətin yanında da yenidən davam edirdi. Qarşı tərəf bildirir ki, bəs onlar bizə şər atır və inanırıq ki, indi də yazırlar, soruşurlar ki, o qonşuların dalvasından gedir söhbət. Nə yerdədir? Allaha şükür, hər şey qaydasındadır. Və, aha. Aydındır. Raya xanım danışmaq istəyirsə, danışar, problem deyil. Gedişatda danışar və bir zəkə... Qoşula bilər, gedişatda qoşula bilər. Vasif bütün iddialarını rədd ediblər və bildirirlər ki, Vasif hətta biz onu məhkəməyə də verə bilərik, o bizə şər atır. Əgər həqiqətən də əlində sübut varmı sənin dediklərinlə bağlı? Bəli, var. Nə sübut var bu dəqiq əlində? Sübut da var, şahid də var. Nədir də sübut? Rayonda. Nədir sübut? Sübut yəni kimin evində qalıb o? Kimin evində qalıb o? Bəli.
İndi o şahitliyi eləyəcək mi? Və Zəkiyə xanım, dünən səhhətində problem yaranan Zəkiyə xanım da yaxşıdır Allah'a şükür. Və indi məlumat verdilər, bir daha soruşduq ki, Zəkiyə xanımın vəziyyəti ilə bağlı artıq qohumunun evində. Dünən halı pisləşdi, burada birbaşa olaraq biz onu təcili yardımla çatdırdıq və indi yaxşıdır Allah'a şükür. Sən demə, xanımın ürək getməsi var imiş stüdyada, o sıxılmışdı, biraz ola bilər ki, havasızlıqdan da olur bəzən onlar, o cür xəstəlikləri olan insanlar sıxılırlar. Qaldı qardaş məsələsində qaldıqda, onlardan da Mahir bəy qoşulmaq istəyir, qoşulmur. Mahir bəy götürmür, heç danışmaq istəmir. Qardaşınızı daha doğrusu, Mehman bəy, qoşulmaq istəmir. Buyur, mən çox istəyərdim ki... Gəlin bir Raya xanımı eşitək. Raya xanım, bir daha salam. Salam. Ay Raya xanım, dedilər ki, bəs siz Kürəkənin bu iddialarına bağlı yenə də açıqlamanız var. Bax, bu adam sizin qızınızı günahkar bilir. Nə deyərdiniz son olaraq? Qısa edin amma. Həlbəttə ki, günahkar bir hansı bir, mən də günahkar olsam günahı özümdə görmərəm də, qarşı tərəfdə görərəm, elə deyil. Aha. Bunun az yaşlı uşaqları var. Bu az denən sənin qızuva, qızuğun neçə yaşı var, qızuğa olan günü, balınçada qızuğu attın, tutun, getdin ki, qız uşağıdır, mən istəmirəm, mən götürüb, saxladım, mən götürüb. Bunu vasif elədi, qız uşağı olduğu üçün. Vasif uşaqdır, qızım, mənim qızım qız doğanda, bağışda olmaya özür istəyirəm. Onlar balınçada attı qızı, dedilər qız, oğlan hemen vasif deyir ki, qızdır, mən qız istəmirəm, mənimki oğlan idi, dəyişdilər. Sifarişləndi bəyəm bu. Yenə anam belə mən qəbul elədim, mənim qızımı götürdülər, apardılar Bakıya, bir günlə uşağı attılar üstümə, qızımı da götürdülər, getdilər Bakıya. Bir il, iki ildən sonra qızımı gətdilər, qızım mənə ana deyir, yoldaşıma papa deyir. Atası bilmədi kimdir onun. Vasif, olub mu belə bir şey? İndi deyəcəksən yox, amma yox olsaydı tez deyərdin, olub mu düzün de xəstəxanada belə addım? Bəli. Xəstəxanada bu addım... Ayan anadan, denən ayan anadan olanda sən nə demirsən? Ayan anadan olanda nə demişəm ki, demişəm uşaq... Dedim ki, mənim qızım qız olmalı deyirdi, oğlan olmalıdır, dəyişdiriblər, elə deyir. Fərqi yoxdur, Allah verən payda, Allah mənim sözümdən oturub durmur ki, estağfurullah. Da o sən dedin, da o məniyə deyirsən. Amin, bir sual verməyəsəm, Raya xanım, eşdirsiniz məni? Eşdirəm xanım. Raya xanım, sizin qızınız o yanınızdakı qızla, Səmmayə ilə əlaqə, yəni münasibətiniz necədir, ana balı olaraq? Çox gözəl, bax, çox gözəl. Mənim qızım iki aydın, iki qızım mənim yanımda olurdu. Bir Səmmayə, bir də ki, həmən qızım, Tahirə. Amma sizin kürəkəniniz burada söylədi ki, hətta sizin yanınızdakı qız, Səmmayə xanım, sizi əl qaldır. Düzdürmü o? Xeyr, bacım, harada görünüb ki, evladanı əl qaldıra, onların mən... Yıxıb yerə başını kəsdəndə mənim evlatlarım mənim üzümə ağ olmuyor. Abi, mən buradan elə birbaşa öz fikrimi bildirəcəm. Mən bu oğlanın səmimiyyətinə inanmıram. İnanma, anam, bəri bax, inanma. Gəl onu rayonundan soruş. Çünki... Raya xanım, bir saniyə qulaq asaq, yenə qoşacaq sizi. Onun atası 9 arvad alıb. Boy, 9 arvad? Çünki Vasifin atası 900 dənə arvad alıb. Özündən də soruq, get, azqabıl məhələsində soruq. Bunu əsəbləşib deyirsiniz, yoxsa doğrudan 900 arvad alıb? Ay, qardaşı, azqabıl var, ondan sonra kümət var, göz mörgənin. Özündən də soruq, ki, dədən neçə arvad alıb? Vasif, kişi kimi atan neçə arvad alıb? Atan? Kişi kimi amma. Düşünüb danışmadan, düzünün. Denə tez ol. 6 dəfə evlənib. Ay öyütkilənib. Amil, mən birinci... Burada deyirlər də ay öyütkilənib. Amil, mən öz fikrimi yekunlaşdırım. Mən ona görə bunun səmiyyətinə inanmıram ki, xanım əziyyət çəkən bir xanımdır. Özə kompozda, parkın için süpürək, millətin ayağının altın süpürək. Əgər bu, bunun dediyinə görə, yüngül yolla, yəni pul qazanan olsaydı, o gedib süpürkəçilik eləməzdi, ən azından. Ay Vasif, indi atan sağdır. Bəli, sağdır. Altıncı arvadı yanındadır, yoxsa heç biri yoxdur? Bəli. Altıncı arvadı yanındadır? Var. Neçə qardaşın var öcək doğma? Biz 5 qardaşıq. O 6 arvadı. Ata 1. Ata 1. Ata 1. Ata 1. Yox, yox, atası yox. Ata 1. Yox, birinin atası yox, qismətin atası odur. Qardaş, nə qarma qarşıq ailədir? Ay, Raya xanım, neçə qardaşı bacısı var indi bunun? 5 qardaş o cəhəmi. Valla, 5 qardaşdırlar siyahda. Amma ki, yetimlər evində olan o atadı qardaşdan dör, deyilənə görə. Bəs yaxşı qızı verəndə araşdırmışdın bunun atasının altı arvadını? Yox, qoşum, qoş qapı bir qoşumla onların əlaqəsi olduğuna mənim qızımı orada görüb bəyənmişdilər. Üzü yatıran günü, yeni ildə, elə bir ki, neçə əl bundan qabar, yeni ildə mən qızımın üzüyü qaytarırdım, görü. Gecə ilə gəlin, mənim qızımı götürlərdir, başını alladır, götürüb qatmışdı. Həmən Vasif, anası, bir də başqası.
Kızınız da vurulmuştu Vasifə? Xeyr, mənim kızımı məcbur vermişdim, Vasif özü bilir. Məcbur niyə vermişdin? Çünki dedim, nişanladım da sən kızım, mən nə bilim ki, belə söhbət var, ağırdır, çətindir. Yaxşı, sonra bax, sən bunun ailəsini maraqlananda ki, atası belə 9 arvad alıb və s. Onu sonra bildim, Uje mənim kızım ki, qoşulub qatandan sonra öyrəndim ki, onun atası bu qədər arvad alıb. Bayaq deyəsən, dedi, qardaşı da ikinci dəfə evlənib. Qardaşı da, qardaşı da ikinci dəfə evlənib. Bəli, ikinci dəfə evlənib. İndi mənə bax, o biri yoldaşları sağdır. Bəli. Sizə söyləyim, mənim kızım, mənim o bağda kızım, orada dinləmə bilməz. Mənim kızımı 3 günümdən qabaq həmən Vasif göstə apardı. Mənim kızımı 100% döyüb eləsinə boyun qoyum, nə söyləyiblər? Hə, Tahirəni mi? Tahirəni 3 günümdən qabaq taksi ilə pulu göstə, həmən taksi ilə deyərəm sizə. Taksi ilə götürdülər, apardılar ki, yanımıza aparıq, bir ay saxlayıb, qaytarıb gətirir. Çünki mənim kızımı döyüb eləyiblər, nə söyləsinə deyim. Mənim kızımla, balalarımla aram çox gözəldir, axşam. Bəs 3 gün bundan qabağa kimi Tahirə haradaydı? Mənim yanımda. Vasif yanındaydı, mən bir yaxı soruşdum səndən. Xeyr, buradaydı. Yanında idi. 3 gün bundan qabaq. 3 gün bundan qabaq buradaydı elə. Tahir, Bakıda. Tahir, Vasif, ola bilər 4 gün olsun. Ha, sən bizimlə söz oyunu oynama. Yox, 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 söz oyunu oynamıram. Başqa bir şey dedi, dedi, rayondaydı. Kəlyanda çobantı qoyuna gedirlərdi. Kəlyanda çobantılığa gedirlərdi. Qoyundan da bir ay, 2 ay bundan qabaq gətirib qoyun mənə yanıma yoldaşı çıxıb getmişdi Bakıya. Aydın da. Yaxşı, bir dəqiqə gözlüyün xəttə. Vasif, indi atanın həyat yoldaşları sağdır mı hamısı? Cəmi birdən arvadı var da. O bilirlər hanı da, yəni sağ olun. O bilirlər yoxdur. Rəhmətə gedib, yoxsa? Rəhmətə getməyib, qalmayıb, xasiyyəti tutmayıb. Xasiyyəti tutmayıb. Bəli. Atanın xasiyyətinə kim oxşardı, sən? Bəli. Atanın xasiyyəti kimə keçib, sənə yoxsa o biri qardaşı? Ekiz tay qardaşıma. Atan onda arvadın bir sözünü aparıb qoyurmuş evinə, əgər arvad onun sözünü eşitmirdisə? Eşitmirdisə, deyir, yolu budur. Sən Allah 6-dı, 9-dı, düzündür. Aa, bax, Amil bəy, Allah and olsun, siz bunu sual verməmiş. 6-ya oxşamadım. Mən bayaq dedim ki, heyf olur ikidən belə olub, qorxur arvaddan. O kişi arvaddan qorxan adam oxşamır. Vasif, düzündür. Bax, mənim qulağıma indi başqa söz deyirlər. Neçə arvad olub, düzündür. Rəsmi və qeyri-rəsmi. Rəsmi? Rəsmi? İndi bir dəqiqə dokumentalını dör. Qeyri-rəsmi ilə bir yerdə neçə arvad olub? Cəmi 6 dənə. Mamla bir yerdə 6 dənə. 6 dənə zaksla olub, bildi. Yox, onu Vasif nə bilsin, iki neçə arvadı. Vasif hamısını görür. Bəs bacı qardaşın neçə... Mən balacalıqda mən şəhərdə olmuşam. Ən sonuncu arvadı onda anandı. Bəli, bəli. Ən birinci arvadı mamdır. Ən birinci, amma o üstündə alıb o 6 dənə. Bəli, bəli. Qoğumdular. Qoğumdular. Aton indi anonla yaşayır. Xeyr, ayrı. Başqa arvadına yaşayır. Ayrı, Raya xanım. Başqası ilə nə? Fəhdədir, Raya xanım. Raya xanım. Amma biz... Eşidirəm, eşidirəm. Valla, indi biz də şoka düşdük ya. Bu dəqiqə hamımız şokdayıq ki... Arvaddan sahib tərəfə. Yəni, bu kişi də arva saxlamayıb, deyəsən. Bilirsən nədir? Bilirsiniz nədir, mən sizə açıq deyim. O üç günümdən qabaq şəkillər göstərildi, mən iş yerində qız şəkilləri göstərildi. Mən ki, bunları almışam. Vasif? Eşidirsiniz məni? Vasif göstərirdi. Eşidirsiniz məni? Eşidirək, eşidirək. Üç günümdən qabaq mənə qız şəkilləri göndərirdi ki, bunları almışam. Qızımı təhqir edirdi ki, mən uşaqları sənin əlindən alacam, məhkəmə ayağıma yetəcəm. Mənim qızım bir il bundan qabaq boşanıb. Pul vermir, almətdən ölkəli, onun alməti də bəbəyinə gəsə, ancaq mənim qızımı biyabır eləməsin. Ay xanım, şəkillə qız almırlar, indi elə-belə acıq vermək üçün göstərib də. Acıq eləmək üçün göstərib, mən də deyirəm ki, ay məllim, mən də deyirəm ki, mənim qızımı biyabır eləməsin. Sən şəkillə... Vermir alməti, çoxdur bəbəyinə istəmirəm mən. Ay xanım, sən şəkillərə diqqətlə baxdın, bəlkə orada Monika belə üçün zalı şəkillə Amma Vasif də gəlin bu yandan da deyək, inciməsin bu sözündən, nə olsun burada oturub. Vasif də atasından gördüyü o tərbiyəni, anadan gördüyü tərbiyəni də düzdür. Sərgiləyir, üstəcə atasının da əgər 6... Arda sərgiləyir. O vaxt 6 arvad alıbsa, onun üçün arvad almaq nədir ki, bu dəqiqə 2-1-2-dir. Arvadın bir dənə hərəkətini aparıb... Hə, o xasiyyəti yoxdur, dedi arvaddan qorxuram. Bu qorxur, bu ondan dövür. Ay, Raya xanım, sizdən də qorxurdu Vasif. Xeyr, o məni də əl qaldırıb, onu məni də vurur, məndən nəyə qorxur, arvadın gördür, xeyr, qorxur, ki arvaddan qorxmaz, o yalandır. Çünki mənim qızımı da o döyə-döyə xəstəliyə çaldı, mənim qızım Bakıda müalicə aldı. Bilirsə, nə var, qardaş, o sözü uzatmaq istəmirəm, ən yaxşı nədir? Aməti də bəbəyinə girsin, amma qızımı biabır eləyəsin, sizdən xaiş eləm.
Yaxşı Raya xanım. Bir haber eləməsin deyəndə qızınız haqqında danışır da, mənim haqqımda danışmır ki, ona görə siz qoşulub açıqlama verirsiniz. İndi burada bir başqa məqam var, icazə verirsiniz Samir bəy. Uşaqları görmək istəyir Vasif. Uşaqları görmək istəyir, hə, kəs mənə görsün, kim qoymur ki onu? Mən sualımı bitirmədim. Deyirəm, uşaqları görmək istəyir, siz də deyirsiniz ki, gəlsin evə görsün. Amma Vasifin hüququ var ki, bir ata olaraq da necə vəzifəsi, öhdəlikləri var, aliment verməlidir, uşaqların saxlanmasına kömək eləməlidir. Bu öz yerində bu məsələyə qayıdarıq. Amma həm də uşaqları görmək, onlarla ünsiyyətdə olmaq hüququ var. Uşaqları görməyinə, sərbəst görməyinə ya. Uşaqlar da körpə deyil, südəmər deyil. Götürsün, aparsın, gəzdirsin, nə bilim, gizdirsin, içizdirsin, giyindirsin, öz evinə aparsın. Buna bir şərait yaradırsınız, etirazınız yoxdur ki. Mən evində gecə aparıb saxlamağına qızı heç vermirəm. Oğlun amma məni ilə aparıb, ya arvadı ilə aparıb, ya kiminəsə aparıb, mə tərəflə, düz tərəflə. Axşamadan gəzdirməyə mən ona icazə verdim. Amma qızı o qəbul eləmir. Mən qızı ona vermirəm. Çünki əvvəldən qızı onu qəbul eləmədi. Aşağıda niyə deyəm, ah, bilmiş, gör nədirəm də. Bax, indi bu oğlu deyirsiniz, verirəm ona, lap elə gecə aparma. Da yengə ilə niyə aparır ki? Öz oğludur, qoy aparsın, 3-5 saat sonra qaytaracaq da. Ona da yengə lazım. 3-4 saat yox, tezdəndən axşamadan icazə verirəm. Həftədə bir dəfə verdi atası da, daha qonşuya vermirsən ki. Ay qardaş, ay müəllim, mən icazə verirəm oğlunu aparıb axşamadan gəzdirməyə. Aha, apar da, apar da, nəsən? Sizsiz, ey ay xanım, sizsiz. Yox, bilirsiniz, bəlkə də qorxu deyir, üzərində siqaret söndürüb. Onlar ehtiyat edir də, deyir, polis də var, gedin maraqlanın. Ay, Vasif, qalxma ayaq. Vasif, sən övladlarını görmək istəyirsən? Bəli. Gelib görə bilərsən. Raya xanım, söz verirsiniz də, day buradan. Mən söz verirəm ki, oğlun tezdəndən axşamadan aparıb gəzdirsin, axşam mənim yanıma gəlsin, amma qızına görməyə icazə verirəm, gəzdirməyə yox. Qızına etibar eləmirsiniz. Çünki qızı atasına ehtibar eləmirəm. Çünki qızı mənim tərbiyəmdən böyüyüb. Aha, inşallah ki, yaxşı olar. Aydındır, Vasif. Təşəkkür, Vasif. Əksinə mən deyirdim, barışsınlar. Mən bu işin ciddinə gedirdim, qızım mənki barışsınlar. İndi ki, bu elələyədim, mən barışmağa qoymuyordum. Raya xanım, biz də belə deyək, vasitəçilik eləsək, bəlkə barışdıraq bunları. Siz yox, mən bir həftədir deyirəm ki, Samaya qızıma deyirəm ki, gəlin sizi barışdırım, sizi bir yerə yığım. Ailə dağıtmaq asaddır. İstəmir, dayı, istəmir, deyə sıxışdırmaram o qadını özümə, dayı. Hə? Deyə sıxışdırmıram, dayı, o arvadı özümə. Sıxışdırmır, yap, yaxşı, amma ki, mən oğlum bir gün axşamadan gəzdirməyə icazə verirəm, istədiyi vaxtı gəlsin. Amma qızı ona onu dolmuram, siz də məni başa düşün. Gündə evlə bir söhbət çıxırda, eşidirsiniz. Aydındır, Raya xanım, təşəkkür. Təşəkkür, Raya xanım idi bu. Qaynanası da, ümumiyyətlə, qaynana da maşallah, maşallahdır. Yəni, danışır, amma sən də sizdən çıxmış ağ qaşıq deyilsən. Bu, hər zaman elə sənə də aid olan cümlələrdən biridir. Bu, reallıqdır. İncimə məndən nə olsun, burada oturmuşsan. Nə əlavə? Tək əlavəm ondadır ki, ümumi olaraq bir əlavə, Vasifin timsalında deyək. Problem ondan ibarət ki, Səmayə danışma. Səmayənin yerinə anası danışdı və ana dedi ki, mən icazə vermirəm, uşağımı aparsın, görsün, gətirsin, gəzdirsin və s. Bu, ailələrə yenə kənar müdaxilələrin nəticəsidir. Amma Səmayə yeni qoşulanlar ola bilər, verilişin əvvəlində danışmış. Danışdı, verilişin əvvəlində danışdı. Burada ümumiyyətlə Vasifin o dediyi məsələlər ki, var, ay yoldaşım belə elədi, elə elədi, mənə xəyanət elədi, polisə tutdurdu, bastırdı, məni yatızdırdı. Orada neynədir? Bunlar hamısı belə deyək də, cəfəngiyyat fikirlərdir. Bu, Vasifin bu fikirlərinə ümumiyyətlə əhəmiyyət vermirəm. Vasifin özünün də nevroloji və psixoloji problemləri var ki, bunlar da öz yerindədir. Bu, ola bilər ki, çətin ailə şəraitindən və yaxud da ata 9 dəfə evlənir bundan. Siz fikir verdiniz ki, xanım niyə uşağı qoymadı, qız istəmir? Çünki onun zəhməti var o uşaqların üzərində, başa düşdüyüz. Elə problem ondadır, problem ondadır. Yəni, evlat kimi bu atalıq eləməyib onlara. Gəlin belə, bəli. O da deyir ki, onu tələb eləməyə. Və dedir ki, qızı vermirəm, aparmaq. Aparmağa icazə vermir. Könül xanım, xəyaləmiz buradadır. Xəyaləmiz, efirə getdi artıq o səsiniz. Xəyaləmiz buradadır bizim. İndi onun səhhəti ilə bağlı. Ay xəyalə, qalx bir ayağa. Elə orada görsən, eybi yox, sonra çıxarsan. Həkimə getdin. Qaydasındadır mı? Mənə atdılar artıq o siyahını, baxıblar, nəzarət eləyiblər və davamı da olacaq. İnşallah, Könül xanım bir neçə gündür sizdə qonaq olacaq. Könül xanımdan gedərsiniz, yaxşı mı? Çox yaxşı sığınacaq da sizi isti yeməklərlə də təmin eləsinlər. Bir-iki gün qalın, biz o bir nəticəni də gözləyək, sonra gedərsiniz rayona, yaxşı mı? Həqiqətən çox gözəldir, gəlin. Hə?
Ne vaxt istəyirsiniz? 24 saniyə. 10 gündə heç evə getmir. Onları danışarıq. İndi onu necəsə eləyərik də. Əsas odur, təmənnasız olaraq təşəkkür edirəm mən buradan Esmira xanıma ki, Esmira xanım təmənnasız olaraq bu məsələni öz üzərinə götürdü. Bizim daimi ekspertimiz Qafarova minnətdarıq. O cümlədən Könül xanım da sizi sığınacaqla təmin eləyəcək ki, nədir? Bir həftə, 3 günlük, 4 günlük. Laf lazım olar, sən gedərsən, uşaq qala da bilər. Problem deyil də, yəni bu gedişatlar... Danışarıq, danışarıq, onları danışacaq. Əziz tamaşaçılarımız, qaynar xətlərimiz aktivdir. Zəng edin, sabah 12:00-da görüşərik. Və xanımın digər məsələsi yeni gəlib, tağım əlimdən görüşərsiniz də. Sizdə makler məsələsidir, bizdə bəzi hər problemlərə də baxmırıq. Bu bir reallıqdır. Salamat qalın, sabahınız xeyir.